Hə, qardaşlar, bax 30 dənə. Sağlam heyvanlar. Bax 3 dənəsi damda. Biri burada torbadadır. Kömür qara bala. Qalanı da bax yerdə. Bax cüt göyəblaqla göy quyruq var. Göy çil var. Sonra canımsınız. Bax kömür qara, qırmızı çil. Göy baş. Göy saxsağa. Mor var. Zəmbəli var. Əvrəş mamaya var. Dumağənli quyruq var. Ağ bələ var, maya. Göy var, təmiz şəbəli göy. Quyruqları yormuşam. Gəlir quyruqlara. Quyruqdur ya. Bala vaxtı çıxır şəbəkə quyruq. Biraz təmiz tatlı mor erkek var. Bax. 30 dənədir bir sözlə. Cüt 10 manatdan. 300 manat. Seçmə olan istədilər içindən biri 20 dənə. Yəni quşların 5 saatına cavabdehliyi daşınılır. Özüm daşıyıram da yəni. Yəni heyvanlar hamısı sağlamdırlar. 5 saatdadır bəllərində. İstər balaların, istər böyüklərin. Hamısı da bax sağlam heyvanlardır. Problemsiz heyvanlardır hamısı. Heç bir problemləri də yoxdur. Tərtəmiz heyvanlardır. Kim istədi ünvan zona var. Göy çil var. Göy çil demək qara çil. Qara göy bala vardı, zəblaq var, əvrəş var, zilqara var. Hamısı da var. Sağlam heyvanlardır, sağlam balalar. Ay göy yovşanda orta bir tuşaq quyruq. Quyruqlar gəlir. Cavan baladır. Bala vaxt quyruqlara batmışdı, yolmuşam gəlir. Kim uçurtmaq istədi? Aparsın, uçursunlar. Bax, hamısı sağlam heyvanlar. Hamısı zona. Videonu görənlər bəyənin, paylaşın. Akçı qardaşlara qismət olsun, aparsın, saxlasın, uçursun. Dəstə qayruq erkeği var, göyəblaq var. Ablar bir-birinə cütdür, onlar bir-birinə cütdür hazır. Damda da 3 dənəsi, 4 dənəsi damdadır. Bax, ağ baladır, qərəblaq baladır. 2 dənə də mamorlar var damdadır. Sonra bir 5 dənə mor tatlı. 30 dənə quş da, 30 dənə olardı. 30-u keçib 3, 6, 7, 8, 9, 10, 11, 12, 13, 15, 16, 17, 18, 19, 20, 20, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32 dənə. 32 dənə. 32 dənə ot gedir. 30 dənə saymışdım. 2 dənə. Yəni 2 dənə çox saydım, 2 dənə çox buraxmışdım. 30 dənə nəzərdə tutun da bir sözlə 10 manatdan. Cüt. Seçmə amma 20 dənə. Bir dənə bala istəyirəm, bir dənə erkeği bəyəndim, bir dənə yəni 20 manat. Allah xeyir versin.